Dəyərli vətənlər, xahiş edirəm bu videonu bəyənin, paylaşın və bu videoda çalışacağam söyüş söyməyim. Çünki çox dəyərlə bir məlumat almışam, görnəyə yazmışam məlumatı. Əli Nağəvinin anasının şəklinin üstünə məlumatları götürüb bura qeyd eləmişəm. Dünən həqiqətən bir məlumat aldım. Yəni bir Azərbaycanlı olaraq, yəqin ki, hamımızı əsəbləşdirəcək, özümüzdən çıxaracaq məlumatdır. Bilirsiniz ki, Kamaləddin Heydərov. Dünən mən ona bir video çəkdim. Bu oldu bu olacaq video 2. Hansı ki elə İlham Əliyevdən, Mehriban Əliyev ailəsindən də xalqın sərvətini heç talamanqda geri qalmayan. Almaniyadan tutmuş bütün Avropa, Asiya mülklərinə sahib camaatın Heydərov və onun saxladığı, milyonlar xərçətdiyi müğənninin ruhi haqqında danışacağam. Buların əxlasızlığı haqqında. Yadınızdadırmı bir ara ruhi var idi. Ruhi bir balaca fırtına qoparddı, televiziyalarda, orada, burada, sonra yox oldu. Və onu kim bu səviyyəyə gətirdi, çıxardı? Bəli, Kəmaləddin Heydərov. Və onun bir əxlasızlığı, bir neçə əxlasızlığından danışacağam. Həqiqətən bu Kəmaləddin Heydərov çox şərəfsiz insandır, mən sizə deyim, yalandan ona çörək verən kişi deyillər. Amma çox oğraş, namussuz adamdır. Mən yenə deyirəm, saçdığım qədər söyüş söyməməyə çalışıram. Demək, Bakı şəhərində yerləşən özünə aid restoranların birində Kəmaləddin Heydərov Am bu olmuş söhbətdə yəni. Təsəvvür edin ki, Ruhini restoranın həmin o kabinetində, öz şəxsi kabinetində. Bunu lüt uzandırıbdır deyir. Lüt, lüt uzandırıb, lüt uzandırıb, təsəvvür edirsənmi? Üstünə paçka paçka dollar, yüzük paçka dollarla səpəlib üstünə. Təzədən deyir ki, bu Stoneslüt bunu çıxarıb oynadıb. Daha sonra Ruhi də Ruhi. Yəni bunu görən olub, ha? Ruhi deyir ki, Ruhi də qırmızı şarabı tökülmüş burdan. Kamaləddin Heydərov da dırnağından yalaya-yalaya, yalaya-yalaya, yalaya-yalaya dındığını yalayırmış. Təsəvvür edirsənmə? Ruhi dındığını yalatdırırmış. Və bunu görən ofisiant reski girib fora afçıntı öldürüb bunu ayrıca bir video çəkəcəm mən. Sadəcə istəyirəm ki burasından diqqətlə qulasın. Təsəvvür ruhi şərəbi tökülmüşsünə. Bu da yalıyırmış da, ha, ruhinkin. Və hətta deyir, əldə edilən məlumata görə bu yaşlı adamdır da, deyir dərman atırmış, şeyini qaldırmaq üçün. Yəni kamaləddin də mığx işləmir, aparat işləmir. Ancaq yalıyırmış da, sırf yalatdırılmış bu ruhu Kamaləddin Heydərovun. Dədim kimi. Və o avcıatı öldürmək səbəti bu hadisələri görən avcıatı sonra öldürdürüb, onu ayrıca bir video çıxacağam. Görürsüzmü Azərbaycan xalqı? Bu əxlaqsız, arvadı fahişə Kamaləddin Əhdərov gəlininin nəsli fahişə. Görün sizin pullarınızı nəyə xərcləyir ha? Bir dənə müğənninin ruhunu görün, milyardlar xərcləyir. Nə əxlaqsız hakimiyyətdir də. Çünki Mehriban Əliyeva da özü əxlaqsızdır. İlham Əliyev də onun qızları da əxlaqsızdır axı. Əxlaqsız bir rejim bizi idarə elir. Kamaləddin Əydarov, hətta mən sizə nə deyim? Kamaləddin Əydarov 16-17 yaşında erməni qızları da 15-16-17 yaşında erməni qızları gətirib qabanda lüt oynadırmış. Onların için də yalayırmış. Buna ayrı bir video çəkəcəm, əmək. E, Və növbəti videolarda manekenlə Mehribanı çalacağam. Səriz bu məlumat oldu video 2 Camalet Heydərov. Sənin dalını dağıdacam. Arvadın var o firəngiz Heydərova. Onun onun ağzına mən şirin quşumu verəcəm. Mehribanın mankəndə şəklini çıxarıb sənin arvadını. Bu video oldu 2 Camalet Heydərov. Yəni görürsüzmü? Necə əxlaqsız bir adamdır bu Camalet Heydərov. Ruhunu lütuzandırır masada, hətta deyir o masada deyir Bir neçə məmurdan qumar da oynayıbdı. Uzandırır. Yəni belə əxlasızlıqlar da hə ya. Masanın üstündə çıxarım oynadırmış ruhunu. Şərab töküb yalayırmış başqa-başqa vaxtlarda. Görürsüzmü necə əxlaqsız bir Kəmaləddin Ədərov? Hazır ol. Səni mənim əlimdən kimsə qurtara bilməyəcək. Bu videonu da bəyənin, paylaşın. Bütün Azərbaycan görsün ki, bu Kəmaləddin Ədərov həqiqətən necə şərəfsiz, uğursuz bir mındar adamdır. Bəyənin, paylaş.